Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Rusiya Prezidenti Vladimir Putin hər ilin iyun ayında Rusiya TV-lərinin efirində gerçəkləşən ənənəvi canlı yayıma çıxmayacaq. Turkustan az xəbər verir ki, bu barədə Putinin mətbuat katibi Dmitri Peskov bildirib. Amma Peskov deyib ki, Kreml canlı yayıma hazırlaşır, bununla belə hələlik tədbirin tarixi bəlli deyil. Prezidentlə canlı yayın bu ay baş tuta bilməz. Tarix hələ müəyyən edilməyib, lakin həm texniki, həm də substantiv baxımından tədbirə aktiv hazırlıq görülür. Bu çox mürəkkəb məsələdə Kreml sözcüsü vurğulayıb. Dövlət başçısı ilə canlı yayın hər il keçirilir, amma deyilənlərə görə Putinin sağlığı ilə bağlı problemlərdən dolayı efirə çıxa bilmir. Prezident Rusiya telekanallarının efirində veriliş zamanı vətəndaşların suallarını cavablandırır, şikayət və istəkləri dinləyir, məmurlara tapşırıqlar verir. 2021-ci ildə canlı yayım iyunun 30-da baş tutub və Putin 3 saat 42 dəqiqə ərzində 68 suala cavab verib. Ümumilikdə ona 2 milyondan çox müraciət daxil olmuşdu. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.